Galaxy A71 smartfon modelin əsas özəllikləri sırasında böyük ölçülü Super AMOLED ekran, diqqəti çəkən texniki göstəricilər və təkmilləşdirilmiş kameralar var. Galaxy A71 modeli 2340-1080-ə qədər piksel keyfiyyətli 6.7 düyüm Super AMOLED ekrana sahibdir. Bu modeldə barmaq izi skanı texnologiyası birbaşa ekrana inteqrasiya edilib və ekranın yuxarı mərkəzi hissəsində ön kamera üçün nəzərdə tutulmuş kiçik dairəvi çıxıntı yerləşdirilib. Əsas texniki göstəricilərə gəldikdə isə smartfon Snapdragon 730 prosessoru, 6.8 GB RAM, 128 GB daxili yaddaş həcmi, 512 GB-a kimi microSD dəstəkli, 64 megapiksel f1.8 diafragmalı, plus 12 megapiksel 123 dərəcə bucaq təsviri və f2.2 diafragmalı, plus 5 megapiksel f2.2 diafragmalı makro obyektiv, plus 5 megapiksel f2.4 diafragmalı TOF modul, dörtlü arxa kamera, 32 megapiksellik f2.2 diafragmalı ön kamera və 25 watt gücündə enerji qəbul etməyə qadir sürət enerji yığma texnologiyalı 4000 mAh enerji tutumlu batareya ilə təchiz olunub. Galaxy A71-in nə zaman və hansı qiymətə satılacağı barəsində hələlik məlumat yoxdur. Porsche şirkəti Lucasfilm ilə birlikdə hazırladığı kosmik gəmini təqdim edib. Alman şirkətindən verilən məlumata görə, şatlın hazırlanmasına 2 ay vaxt sərf edilib. Kosmik nəqliyyat vasitəsini Tri-Wing S-91X Pegasus Starfighter adlandırıblar. Porsche şirkətinin dizayn üzrə vitse-prezidenti Michael Mauer Starfighter-in görkəminin onu ulduz müharibələri dünyasına harmonik şəkildə inteqrasiyasını təmin etdiyini, eyni zamanda Porsche markasına məxsus olan üslub və nisbətləri nümayiş etdirdiyini bildirib. Məsələn, dizaynerlər kosmik gəminin pilot kabinasından başlayaraq arxa hissədəki turbinalara qədər daralan formasının Porsche markasının model xəttini xatırlatdığını iddia edirlər. Bundan başqa ön hava girişləri və fənərlər, həmçinin arxa tərəfdəki jalüzlər və mərkəzdə yerləşdirilmiş stop siqnal Porsche Taycan modelinin müvafiq elementlərini xatırlatmalıdır. Üstəlik dizaynerlər Pegasusun interyerinin də Porsche markasına xas olan üslubda dizayn edildiyini də vurğulayıblar. Honor 9X smartfonları artıq satışa çıxarılıb. Smartfonun əsas üstünlüklərindən biri hərəkətli selfie kamerasının olmasıdır. Kameranın hərəkət müddəti 1.3 saniyə təşkil edir. Üz cizgilərinin təyini üçün isə cəmi 1 saniyə kifayətdir. Honor 9X smartfonu 3 əsas kamera ilə təchiz olunub. Onlardan biri 48, digərləri isə 8 və 2 megapikseldir. Yüksək keyfiyyətli çəkiliş imkanlarına malik Honor 9X ilə həm gündüz, həm də gecə göz qamaşdırıcı, fərqli şəkillər ərsiyə gətirmək mümkündür. Yaddaş imkanlarına görə də model öz sələflərini qabaqlayır. Honor 9X smartfonun operativ yaddaşı 4 GB, daxili yaddaşı isə 128 GB-dır. Smartfon Google Android 9 proqram təminatı ilə işləyir.
Maksimal ekran parlaqlığı ilə video izləmə müddəti 8 saat, oyunlarla əylənmək müddəti 6 saat 20 dəqiqə. İş rejimində ekranın işıqlanması isə 5 saat təşkil edir. Ayrılıqda isə 108 saat musiqi dinləmək, 28 saat danışmaq, 10 saat oyunlarla əylənmək və 22 saata kimi video izləmək mümkündür. Honor 9X təxminən 2 saat 20 dəqiqə ərzində şarj olunur.